Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şah balı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Sosial şəbəkənin erməni segmentində Xankəndi ilə bağlı informasiya sürətlə yayılır. Erməni kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, separatçıların adından yayılan məlumatda Xankəndi şəhərinin əhalisinə xəbərdarlıq edilir. Bildirilir ki, buradakı ermənilər aprelin 30-una qədər təxliyə olunacaqlar. Söz gedən informasiya sosial şəbəkənin erməni segmentində şok effekti yaradıb və böyük təşvişə səbəb olub.